Bugün Akademik Zərifə Əliyev adına Cəlilabad şəhəri 7 nömrəli tam orta məktəbdə Elm və Təhsil Nazirliyinin təşkil etdiyi təhsildə inkişaf və innovasiyalar üzrə 6-cı qrant müsabiqəsində qalib layihə elan olunmuş, məktəbin bütün müəllimlərinin sistem metodologiyası üzrə bilik və bacarıqlarının yüksəldilməsi layihəsinin bağlanış tədbiri keçirilmişdir. Layihə üzrə 5 ay müddətində məktəbin pedaqoji heyəti sistem təlimlərində iştirak etmişdir. Bağlanış tədbirində məktəbin direktoru Səidə Şükürova çıxış edərək layihənin icrası haqqında geniş məlumat vermişdir. Bugün məktəbimizdə Elm və Təhsil Nazirliyinin təşkil etdiyi təhsildə inkişaf və innovasiyalar üzrə 6-cı qrant müsabiqə qalibi olmuş layihəmizin bağlanış tədbiridir. Ümumilikdə bu ilki qrant müsabiqədə məktəbimiz 2 fərdi bir məktəb kateqoriyası üzrə layihə qalibi olmuşdu. Rəhbər olduğum məktəbin bütün müəllimlərinin STEM metodologiyası üzrə bilik və bacarıqlarının yüksəldilməsi layihəsi ümumilikdə 84 nəfər müəllimin iştirakını özündə ehtiva elədi. Təlimləri başa vurmuş müəllimlər sertifikatla təltif edilib. Cəmilə Nəsirqızı, İlqar Mustafayev, Elgiz Abdurrahmanov, Dünya TV.